Baxın, bu bizim kanalizasiyamızdır. Bizim şikayetimiz ondan ibarətdir ki, dəfələrlə Azar suya şikayet eləmişik. Gəlirlər, baxırlar, çıxıb gedirlər, heç bir nəticə yoxdur. Artıq 9 ildir ki, biz dövlət qurmanı yazırıq. Kanalımıza müraciət edən Binəqədi rayon Axundov küçəsinin bir qrup sakinləri küçələrində olan kanalizasiya quyularının dolub küçələrə axdığından gilə eylənir. Deyirlər ki, dəfələr laciyyatı qurumlara küçə sakinləri ərzə ilə müraciət etsə də indiyə dək Azərsu tərəfindən heç bir tədbir görülməyib. Onlar kanalımız vasitəsilə adiyyatı qurumlara müraciət edərək problemin həll edilməsini xahiş edirlər. Daha ətraflı video sujetdə. Baxın, bu bizim kanalizasiyamızdır. Bizim şikayetimiz ondan ibarətdir ki, dəfələrlə Azar suya şikayet eləmişik. Gəlirlər, baxırlar. Gəl qardaş, sən də gəlirlər, baxır. Bu hamısı bu kanalizasiyadır. Gəlirlər, baxırlar, çıxıb gedirlər. Heç bir nəticə yoxdur. Artıq 9 ildir ki, biz dövlət qurmanı yazırıq. Yuklarımız da bağlaşır, doğrudur. Hər yağış yağanda, hər bütün yayı 10 gündən bir, 20 gündən bir kanalizasiya açır. Məktublarımız da var. Bir dənə xahişə məktublar gətirin. Baxın, bu dövlət qurumlarına yazdığımız məktublardır. Yaxında şükürəm. Bunu yazmışıq, biz cavablarını almışıq. Şablon cavabları alırıq. Elə bil ki, gözləyin gələcəyi, gözləyin gələcəyi. Bir dənə deyil, iki dənə deyil. Dövlət qurumlarına yazmışıq. Dövlət qurumları hamısı verib Azər suya. Azər sudakı bu söhbətləri təmir hamısını təmir baxırlar, şablon cavab yollayırlar. Gözləyin gələcək, gözləyin gələcək. 10 ildir gözləyirik, hələ gəlib çıxmırlar. Lazım olsa bunları sizə yollamağa ixtiyarımız var. Yəni bu söhbət gedir Binəqədi rayonunun Binəqədi qəsəbəsi, Axundov küçəsi. 81, 15, 15B, 15, 12A, yəni bütün küçə, bütün sakinin adından biz burada hamısı. Sakinlər adından da ərzə edir. Axundov küçəsindən, Axundov küçəsindən. Gəlib bir çəkəsiz. Sakinlər adından bizdə ərzəmiz var. Qollar çəkilib. Hamısı cavabları gəlib, sakinlər adına da var. Qolları göstər, hamı imzalarını. Bütün sakinlərin imzalarını. Bu da sakinlər adından ərzəmiz yazılıbdır. İmzalardır, yəni baxın. Bu qədər sakinlər yazsa da hələ heç bir nəticə verməmişdir. Azər sudan elə şablon cavab gəlir ki, gözləyin, gələcəyik, düzəldəcəyik, amma yəni gəlib çıxmırlar. 10 ildir ki, gözləyirik ki, gəlsinlər. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanal olunç məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini şeylandırmağa hazırıdır.